Bakıya qayıtmaq çox sevindirici bir haldır mənim üçün. Doğma komandamdır, futbola göz açdığım komandadır və bu komandaya qayıtmaq üçün, qayıtdığım üçün sevinirəm. Məşqlər hələ ki fiziki hazırlıq üzrə keçir, fiziki hazırlığımızı bərpa eləmək üçün. Əhval-ruhiyyə yaxşıdır, inşallah ki yaxşı olacaq hər şey. Əlimizdən gələni eləyəcək ki, Neftçi əvvəlki günlərində olduğu kimi oynasın. Azərkeşlərə minnətdarlığımı bildirmək istəyirəm. Sumqayıtda olduğum müddətdə də mənə böyük dəstək oldular. İnşallah əlimdən gələni eləyəcəm ki, necə dəstək olurdular, ondan da artıq dəstək olsunlar bundan sonra. Çox sağ olumu bildirmək istəyirəm Azərkeşlərə.